Orta məktəb müəllimlərinin bilik və bacarıqlarının növbəti diaqnostik qiymətləndirilməsi keçiriləcək. Bugündən müəllimlər qiymətləndirmədə iştirak etmək üçün elektron ərizə ilə müraciət edə bilərlər. Müəllimlərin diaqnostik qiymətləndirməsinə 2014-cü ildən başlanılıb. Ötən il bu proses bütün respublikanı əhatə edib. 2017-ci ildə 140 minə yaxın müəllim diaqnostik qiymətləndirmədən keçib. Dövlət başçısının sərəncamına əsasən həmin müəllimlərin əmək haqları artırılıb. Təhsil Nazirliyi may ayında növbəti diaqnostik qiymətləndirmənin keçirilməsini nəzərdə tutur. Yoxlamadan keçəcək müəllimlər mayın 3-dən 11-ədək elektron ərizələrini sistemə daxil etməlidirlər. Kimlər ki qiymətləndirmədən nəticəsini yüksəldəcək isə, təbii ki, bu müəllimlərin növbəti tədris ilindən artıq dərs bölgüsü zamanı dərs bölgüsünə təsir edəcək. Eyni zamanda müəllimlər iyun ayında yer dəyişmək üçün müraciət edəndə biz onların qiymətləndirmədəki nəticələrinə əsasən vakant yerlərə yerləşdirilməsini aparırıq. Qiymətləndirmədən müddətsiz əmək müqaviləsi əsasında işləyən müəllimlər, gənclərin çağırışa qədərki hazırlıq rəhbərləri, direktor və direktor müavinləri, məktəbdən kənar və sinifdən xaric işlər üzrə təşkilatçılar, yerli təhsil idarəetmə orqanlarında dövlət qulluğu və metodist vəzifələrində çalışanlar faydalana biləcəklər. Həmçinin əvvəlki imtahanlarda aşağı nəticə göstərən, ikinci ixtisas üzrə tədris aparan şəxslər də qiymətləndirmədə iştirak edə bilərlər. Aygün Budaqova, Xalid Əliyev, Pərvanə İmanova xəbərlər.